Əgər bundan sonra yağışlar ardıcıl davam eləyərsə əgər, Kür çayında qorxulu vəziyyət olar. Ehtimal var ki, bundan sonra qalxsın. Deməli, vəziyyət belədir ki, Respublikamızda intensiv yağışlar nəticəsində yağıntıların miqdarı çox oldu və Respublika çaylarından bəziləri gəldi, bizim bu Kür çayına töküldü. Onun da nəticəsində Kürün səviyyəsi müəyyən qədər qalxdı. Əgər bundan sonra yağışlar ardıcıl davam eləyərsə əgər, Kür çayında qorxulu vəziyyət olar. Zeynalov Ağakərəm, Babazanda sakitlərin sakini. Kürün vəziyyəti budur ki, yağışla əlaqədar olaraq Kürün vəziyyəti birdən-birə qalxıb. Ehtimal var ki, bundan sonra qalxsın. May ayında adətən Kürün səviyyəsi çox qalxardı, qarlar buzla ərdiyinə görə.